Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə bazar günü saat 23:00-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atəşə tutub. Azərbaycan Silahlı Qüvvələri adekvat cavab tədbirləri görüb, itki yoxdur deyə Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Sergey Lavrov BMD-nin baş katibinin humanitar məsələlər və fövqəladə yardım üzrə koordinatoru Martin Griffiths ilə görüşüb. Görüşdən əvvəl açıqlama verən Lavrov Buça şəhərində baş verən hadisələri və sosial mediada yayılan görüntüləri şərh edib. O, bu görüntüləri təxribat adlandırıb və bildirib ki, Rusiya hərbiçiləri plan və razılaşmaya uyğun olaraq Kiyev vilayətinin Buça şəhərindən ayrılıb. Buçada təşkil olunan hücum isə saxtadır. Sosial mediada yayılan görüntülər isə uydurma görüntülərdir. Nazir deyib ki, Qərb Ukraynadakı humanitar vəziyyətlə bağlı spekulyasiya etməyə çalışır. Rusiya Federasiyası bu təşəbbüsü sülh və təhlükəsizliyə təhlükə yaradan təxribat kimi qiymətləndirir. Ukraynanın Xarici İşlər Naziri Dimitri Kubela Britaniyanın Times Ukradiusuna verdiyi müsahibəsində bildirib ki, Rusiya ordusunun törətdiyi cinayətlərin sübutlarını toplamaq üçün Beynəlxalq Cinayət Məhkəməsinin və beynəlxalq təşkilatların missiyaları mümkün qədər tez Buçaya və Kiyev vilayətinin digər şəhər və qəsəbələrinə gəlməlidir. Kubela müsahibəsində deyib ki, ruslar bu şəhər və kəndlərdə olarkən, eləcə də onları tərk edərkən dinç sakinləri öldürüblər. Bu səbəbdən də ruslar bu cinayətləri törətdikləri üçün beynəlxalq və xarici məhkəmələrdə məsuliyyətə cəlb edilməlidir. Kubela Rusiya ordusunun Ukrayna ərazisində törətdiyi kütləvi cinayətlərin qətillərlə yanaşı işgəncə, zorlama, talançılıqdan ibarət olduğunu deyib. O, Rus ordusunu IŞİD-dən də betər adlandırıb və bildirib ki, bütün bunlar 21-ci əsrdə bizim gözümüzün qarşısında baş verib. Matalko layihəsinin Twitter hesabında paylaşılan məlumata görə, Belarusda Rusiya hərbi texnikasının böyük karvanı görüntülənib və bu karvan Minskdən Moskvaya doğru hərəkət edib. Məlumatlara görə saat 7 radələrində 100-dən çox Rusiya hərbi texnikasının ibarət karvan Belarusdan Rusiyaya doğru hərəkət edib. Karvanın daxilində 100 ədəd V işarəli hərbi texnika olub və bunlar Ural, Kamaz, UAZ, Patriot, Kunklar, yanacaq daşıyan maşınlar və PAZ avtobusları olub. Pakistanın baş naziri İmran Xan istifa verib, bu barədə Pakistan hökuməti məlumat yayıb. O, yeni baş nazir təyin olunana dək hələ ki vəzifəsini icra edəcək. Pakistan Nazirlər Kabinetinin yaydığı məlumata görə Pakistan Konstitusiyasının 48-ci maddəsinin 1-ci bəndi ilə 58-ci maddəsinin 1-ci bəndinə uyğun olaraq Pakistan Prezidenti tərəfindən Milli Assembliyanın buraxılması nəticəsində İmran Xan Pakistanın baş nazir vəzifəsini tutmağını dayandırıb. Pakistan müxalifəti İmran Xanı ölkədə inflyasiyaya nəzarət edə bilməməkdə və yanlış xarici siyasət aparmaqda ittiham edərək onun istifasını və bununla bağlı qanunverici orqanda etimad səs verməsinin keçirilməsini tələb edib. Lakin Milli Assembliya sədrinin müavini Qasım Suri baş nazirə etimadsızlığın Konstitusiyanın 5-ci maddəsi ilə ziddiyyət təşkil etdiyini bildirib və təklifi səs verməyə qoymayıb. Prezident İlham Əliyevin bugün təsdiqlədiyi korrupsiya qarşı mübarizənin gücləndirilməsinə dair 2022-2026-cı illər üzrə milli fəaliyyət planına əsasən, bundan sonra Azərbaycanda şəxsin yaşayış sahəsinə ehtiyacı olan qismində uçotun aparılması qaydasının təsdiqi və uçota alınması ilə bağlı dövlət xidmətlərinin elektronlaşdırılması, habelə yerli icra hakimiyyəti orqanları tərəfindən yaşayış sahəsinə ehtiyacı olan şəxslərin və təklif edilən mənzil fondunun siyahılarının ictimaiyyət üçün açıq şəkildə öz rəsmi internet səhifəsində
səhvəsinə dərc edilməsi və aktuallığının daim təmin edilməsi planlaşdırılır. Sənədə əsasən sözü gedən vəzifənin icrası İqtisadiyyat Nazirliyinə, yerli icra hakimiyyəti orqanlarına, prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinə həvalə olunub. Vətəndaşların yaşayış sahəsinə ehtiyacı olan qismində uçotun aparılması qaydasının təsdiqi vətəndaşların yaşayış sahəsinə ehtiyacı olan qismində uçotu alınması ilə bağlı dövlət xidmətlərinin elektronlaşdırılması, yaşayış sahəsinə ehtiyacı olan şəxslərin təklif edilən mənzil fondunun siyahılarının ictimaiyyət üçün açıq şəkildə rəsmi internet saytında dərc edilməsi üçün zəruri təşkilati tədbirlər görülməsi, vətəndaşların yaşayış sahəsinə ehtiyacı olan qismində uçotu alınması ilə bağlı elektron xidmət göstərilməsi, yaşayış sahəsinə ehtiyacı olan şəxslərin təklif edilən mənzil fondunun siyahılarının ictimaiyyət üçün açıq şəkildə yerli icra hakimiyyəti orqanlarının rəsmi internet səhifələrində dərc edilməsi nəzərdə tutulub. Milli Hidrometeorologiya Xidməti mövcud hava şəraiti ilə bağlı məlumat yayıb. Məlumata görə, güclü külək aprelin 5-ci səhər saatlarına qədər davam edəcək. Bugünə olan məlumata görə isə küləyin sürəti Bakı və Abşeron yarımadasında 38 metr saniyə, Naftalanda 32 metr saniyə, Gəncədə 24, Ağdamda, Tərtərdə 22, Bərdədə 20, Qobustan və Şəmkirdə 18, Xaçmazda 15 metr saniyəyə çatıb. Neftaşlarında dalğanın hündürlüyü 2.6 metrə çatıb. Qeyri-sabit hava şəraiti ilə əlaqədar Azneft Birliyi dənizdə və quruda istehsalat sahələrində təhlükəsizlik tədbirlərini gücləndirib, xüsusilə işlər məhdudlaşdırılıb, işçilər təxliyə edilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.